Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Daşkəsən rayonu ərazisindən kısa müddətli sel keçib. Bu barədə Big Aza Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Qeyd edilib ki, yağan leysan yağışlar nəticəsində 08 avqust saat 10:40 radələrində Daşkəsən rayonu ərazisindən axan dəstə fırça qaraqollar və Gəncə çaylı Xançalı məntəqələrindən qısa müddətli sel keçib.